balaca vaxtından deyirdi ki, ana, mən gedəndən sonra mən vətənimi xilas eləyəcəm. Mən mübarizin intiqamını alacağım. Mən o torpaqları mən xilas edəcəm. Elə bil onun ürəyinə dammışdı ki, o gedəndən sonra döyüşlər başlayacaq, torpaqlar xilas olacaq. Ana, mən gizlənən oğullardan deyiləm. Mən kişi kimi hərbi xidmətimə gedəcəm, əskərliyimi eləyib gələcəm. Getdi kişi kimi də əskərliyini də elədi, döyüşdü də. Kanalımıza müraciət edən Səriyə Zöhrəbova bildirir ki, onun övladı İlkin Zöhrəbov 2019-cu ildə həqiqi hərbi xidmətə yollanıb və 2-ci Qarabağ müharibəsində iştirak edib. Müharibə bitdikdən 3 ay sonra isə şəhid olduğu bildirilərək nəşi ailəsinə təhvil verilib. Yalnız nəşi təhvil verildikdən sonra ailəyə İlkin Zöhrəbovun şəhid olmadığı intihar etdiyi deyilib. Ananın sözlərinə görə deyilənlərin həqqiliyinə inanmadığı üçün məhkəməyə müraciət edib və məhkəmə zamanı ailənin tələb etdiyi şahidlər dindirilməyib. Səriyə Zöhrəbova məsələni dəqiqləşdirmək üçün oğlunun əsgər və döyüş yoldaşları ilə əlaqə yaratma cəhdlərinin də nəticəsiz qaldığını bildirir. Təfərrüatlar video reportajda. Mənim balam 2019-da hərbi xidmətə yollanıb. Məktəbi qutarıb, 2019-da hərbi xidmətə yollanıb. Murovdağ əsgəri olub mənim balam. 1 il 6 ayın əsgəri olub. Murovdağ Kəlbəcər istiqamətində döyüşlərdə iştirak edib. Bir döyüş vaxtı demək olar xəbər olmadı. Bir arada o döyüş vaxtı elə bil arada girəvə tapdı ki, tapıb mənə zəng elədi ki, ana, salamatçılıqdır, narahat olma. Bir kəlmə dedi, ana, yaxşıyam, narahat olma. Hər şey yaxşıdır, düşmənlərimizi qovduy torpaqlarımızdan, xilas elədi. Sevinə-sevinə. 30 illik düşmən tapdağı altında qalan torpaqlarımızı xilas elədi. Bizim o oğullarımız, şəhid balalarım, qazi balalarım, o əl ayaqlarını itirən balalar, gözlərini itirən balalarım, şəhid balalarım, bax, onların sayəsində bu düşmən tapdağı altında qalan torpaqlar xilas oldu. Onlar mənim hamısı balalarımdır, əzizlərimdir, igidlərimdir. Onlar hamısı ilkin kimi oğullardır. Hamısı igiddir onlar. İlkin gedəndən düşməndən üz-üzə olub. Hərbi xidmətə gedəndən düşməndən üz-üzə olub Murovdağda. İlkin topçuydu, baş tuşlayıcı. Döyüşlərdə iştirak eləyib, fəal iştirak eləyib. İlkin sağcan, medal sağcan təltif olunub İlkinə. İlkin veterandır. Sağcan alıb medalı. 3 aydı müharibə qutarmışdı, vuruldu mənim uşağım. Mənə sifdə dedilər, İlkin yaralıdır ayağından. Mən çox pis hiss eləyirdim özümü ki, mənim balamdan xəbər yox idi. Artıq 3 aya yaxın idi, xəbər yox idi uşaqdan. Yəni, heç bir xəbər ala bilmirdi. Necə ki, Kəlbəcərə qalxdılar, Murovdağdan qalxdılar Kəlbəcərə, Kəlbəcərin Alagöllər deyilən ərazisinə. Orada mənə gedəndə danışdı ki, anam, ola bilsin orada set olmaya, mən danışa bilməsəm, narahat olma. Mən sənə quşun qanadında da xəbər göndərəcəm ki, ana, sağam, salamatam, gələcəm, ana. Biz üçün duvu elə ki, inşallah sağ-salamat gəlim. Day az qalıb gəlməyimə. Çıxdılar, orada Kəlbəcərdə day xəbər olmadı. Biz çox əlləşdik, çox əlaqə yaratdık ki, uşaqdan xəbər olsun, xəbər olmadı. Gedəndə ona dedim ki, İlkin, ana qurban, Kəlbəcərdə min azad olar da, ehtiyatlı olarsan, ha, ayaq uybasanda yerə ehtiyatlı bas. Mənə qayıtdı, dedi ki, ana, ana, narahat olma, mən şəhid olsam da nə olacaq ki, elə igidlərimiz getdi ki, mən onlardan artıqam. Qayıtdı, mənə belə dedi. Bizə zəng eləmədilər daha doğrusu, bizə xəbər verilmədi. Vafşa bizə xəbər verilmədi hərbi hissədən ki, sizin uşağınız vurulub. Biz onda elə bil, qardaşlarım xəbər eşitmişdi ki, uşaqdan xəbər yox idi. Çox maraqlanırdılar ki, uşaqdan xəbər alay. Xəbər yox idi uşaqdan. Sonra qardaşlarım kimdənsə eşitmişdi ki, uşaq, nəsə orada uşaq vurulub. Elə bir şey eşitmişdi. Çox maraqlanıb zad elədi, qardaşlarım zəng elədi. Zampalı Torxana zəng elədilər. Zampalı Torxan dedi ki, uşaq çənə altı özü-özün vurub.
Sonra uşağı gətirdilər Kəlbəcərin Alagöllər deyilən ərazisindən 9 gün çəkdi. 22-si vurulub uşaq, biz 24-ü bilmişik uşağın vurulmağın. Uşağı gətirib düşürtməyə də dedilər ki, helikopter göndərmiş uşağı çıxartmağa. Amma mənim uşağımı sürüyə-sürüyə çıxardıblar oradan ki, düşmən yaxın məsafədə olub. Getdi gördü, uşağın ürəyindən vurulub. Orada şəkilləri də var, yəni əlimdə faktım da var ki, uşağım ürəyindən vurulub. Ona görə də bizə yalan məlumat verdilər ki, uşaq çənaltı özü-özün vurub çıxdı ürəyindən. Bunların yalanı burada açıldı hərbi hissənin. Zabitlər, hərbi hissənin böyləri hamısı oradaydı. 16 dənə zabitlər gəlmişdi uşağın nəşin gətirəndə. Gətirdilər şəhid kimi bizə təhvil verdilər, bayrağı da gətirdilər, şəhidlərin yanında dəfn olundu. Sonradan biz eşitdik ki, uşağın statusu verilmədi. Yəni, bizə statusun verilmədi. Nə əsgər yoldaşlarından bizə yaxınlaşıb, elə bil, heç bildirmirlər ki, hansı əsgərdir onun yanında olan. Heç kim yaxınlaşmır, nə görməyiblər, nə eşitməyiblər, nə də heç nə görməyiblər, eşitməyiblər, bilmirlər. Bu necə şeydir? Orada çadırlar olub, orada əsgərlər olub. O, mənim çox yəni, maraqlandım ki, elə bir uşaq tapam, heç kim yaxınlaşmır. Nəyə görə onu bilmirəm. Neçə cür bizə məlumat verir, biz bunu hansına inanır? Biz gözümüzün gördüyünə inanırıq, əlimdəki subutda. Biz tələb elədik, Gəncəyə də getdik, biz dedik, gətir, şahidləri bizə göstərdi, hansı əsgər olub orada, hansı zabit olub orada. Bizə onları göstərin, heç kimi bizə göstərmədilər. Gətir, mən onunla danışım da, görüm necə olur, mənim yanımda dindir onu. Heç kimi nə dindirmədilər, nə danışdırmadılar, nə də məhkəməyə də gəlmirlər. Hərbi isə iş açmışdı, biz tələb elədik ki, iş açmışdı deyəndə heç bir iş açılmadı. Biz onlara dedik ki, bizim uşağın işini aç, müəmmalı şəkildə. Öz-özünə intihar. Bizə birinci məlumatı elə verdilər. Mən də soruşdum, səbəbi nədir? Mənə silahda əl izi ver, gətir, ver əl izi mənim uşağımı. Dedi, silahda əl izi yoxdur. Dedim ki, yəni ki, silahda necə əl izi yoxdur? Öz-özüm vuran uşağın silahda əl izi olmalıdır da. Əgər onun əl izi olsaydı, onu mənim gözümə soxardılar. Yoxdur axı. Nə də silah yoxdur ortada. Silah gərək ortada ola ki, mənə göstərələr. Mən onlardan tələb elədim, uşağımın paltarlarını heç olmasa mənə göstərin. Silahı göstərin mənə. Heç bir şeyi göstərmədilər. Əşyaların əynindən çıxanlardan heç bir şey vermədilər bizə. Mənim uşağımın bir dənə orada Kəlbəcərdə qalan balaca sunkası var idi. Paltarlarını hazırlayıbmış ki, evə gəlməyə. Təxris olunmasına 8 gün qalmış əsgər öz-özün vura bilər. Məhkəmədə biz tələb edirik ki, şahidlər gətirilsin. Heç bir şahid yoxdur. 2 dənə, 3 dənə adam gətiriblər. O da ki, bizə lazım olmayan adamlardır. Bizə lazım olanlar gəlib çıxmır məhkəməyə. Deyirəm ki, tələb edirəm ki, onlardan gətirin də polislə gətir. Necə gətirə bilmirsən? Məhkəməsən necə gətirə bilmirsən ki, şahidləri dindirəsən orada? Məhkəmə, şahidlər gəlmir məhkəməyə. Gizir Hacıyev mətləb. Güya oğluma işgəncə verərək, güya uşaq öz-özün vurub. Belə yəni, hətta çatdırma qoyublar. Demək, bizim vəsadətlərimizi qabul eləmir məhkəmə. Biz istintaqı deyirik, geri qaytar. İstintaqı geri qaytarmır. Nəyə görə? Deməli, burada nəsə açılası iş var ki, onu geri qaytarmırlar. Mənim də tələbim odur ki, istintaq geri qayıtsın, alaydan iş araşdırılsın. Balaca vaxtından deyirdi ki, ana, mən gedəndən sonra mən vətənimi xilas eləyəcəm. Mən mübarizin intiqamını alacam. Mən o torpaqları mən xilas eləyəcəm. Elə bil onun ürəyinə dammışdı ki, o gedəndən sonra döyüşlər başlayacaq, torpaqlar xilas olacaq. Mənim uşağım belə bir uşaq olub. Mən ona hələ dedim də, dedim, ana qurban, gəl səni bir ay zad belə saxlatdıraq, bir ay səni artıq görək də evdə. Bəlkəm, yəni, əsgər gedirsən də, bir il altı ay səni görməyəcəm. Qayıtdı, dedi ki, ana, mən gizlənən oğullardan döyüləm. Mən kişi kimi hərbi xidmətimə gedəcəm, əsgərliyimi eləyib gələcəm. Getdi kişi kimi də əsgərliyini də elədi, döyüşdü də, gəlməyinə təxris olunmasına 8 gün qalmış vuruldu. Bu hərbi hissə burada hamısı təxsirkardır. Necə ola bilər? Bölük komandiri məzuniyyətdə. Nə təsadüf? Leytinat Fərari yazıblar diş ağrı səbəbindən düşüb. Məzuniyyətdə olub. Amma mənim Pirmaniya keçirdən uşağım Alagöllərin, Kəlbəcərin Alagöllərində xidmət edib. Mənim Pirmaniya uşağımı oradan bölük komandiri düşürtməyib aşağı.
Mənim uşağım 10 gündür primaniyə keçirtmişdi. Müharibədə, döyüşlərdə, yerdə yatmaqdan. Orada çətinlik çəkmişdilər. Xəstələnmişdilər də orada. Onu düşürdüydün də böyle komandırı. Aşağı düşə bilirdinsə, onu da düşürdüydün də. Niyə düşürtmədi mənim uşağımı? Mənim uşağım 4 metr qarın üstündə xidmət eləyib. Primaniyalı ola ola. Aman zaman bir dənə evimin evladı. Bir dənə cili evladım vardı mənim. Mənim ondan başqa heç nəyim yoxdur. Mən onu da verdim vətən yolunda. Mən sizdən heç nə istəmirəm. Mənim uşağımın haqqını verin. Qeyd edək ki, məsələ ilə bağlı mövqe almaq üçün Ədliyyə Nazirliyinin mətbuat xidməti rəhbəri Aynur Sabitova ilə dəfələrlə əlaqə saxlamağa çalışsaq da mümkün olmadı.